Deməli, əziz həmvətənlərim, dəyərli soydaşlarım, mən bilirəm ki, mənim bu gün baxış sayım qalxmayacaq. Niyə görə qalxmayacaq? Səbəbini də sizə deyirəm. Dünənki toplantıdan da xəbər verdim İlham Əliyevin toplantısından mediaya, bloqerlərə hücumlar, baskılar. İndi isə bugünkü məlumatı verirəm. Prezident İlham Əliyev bugün saat 11-12 arası radələrdə Xarici Kəşfiyyat Xidmətinin rəisi General Polkovnik Orxan Sultanovu iqamətgahına çağırıb, xaricdə fəaliyyət göstərən siyasi fəalların informasiyasının qarşısını ala bilmədiyi üçün Orxan Sultanovu çox pis şəkildə döyübdü. Deməli, dəqiq bilirəm ki, internet kanalların vurulması, deməli, bundan sonra daha aktiv hala gələcək və ən sensasiyalı işin o tərəfidir ki, ən sensasiyalı tərəfi odur ki, ortaya çıxdı ki, Orxan Sultanov Ramiz Mehdiyevin oğludur, doppa doğmaca oğludur. Atası hər yerdə sədyar kimi təqdim edilsə də, Orxan Sultanov, öz də oxşarlığı da var, Orxan Sultanov Ramiz Mehdiyevin dost doğmaca evladıdır. Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin Xarici Kəşfiyyat Rəisi Orxan Sultanov General Polkovnik Ramiz Mehdiyevin dost doğmaca oğludur və İlham Əliyev bugün bunu döyübdür. Niyə blogerləri yaxşı vurdurmamısan, öldürtdürməmisən? Niyə kanallarını vurdurmursan, interneti vurdurmursan? Bax, buna görə Orxan Sultanovu bugün bu Ramiz Mehdiyevin oğlunu İlham Əliyev iqamətgahında ağzını burnunu qanla doldurub döyübdür. Əziz həmvətənlər, 100% dəqiq məlumat.